Tamam, indi araşdırma gedir və bununla bağlı bizə məlumat veriləcək. Ata axtarılır, ana axtarılır. Heç olmasa bir çıxsınlar da ortalığa, görək bunlar kimdirlər? Rəngi nədir, forması? Başın ağrır sənimizin? Biraz. Canım. Yemək yedin, bir çay versinlər mi sən? Biraz özünə gələsin. Hə? Bir dənə bax gör, bu məktəbdə oxumsan sən. Qızım, sən iş məktəbə getmirsən. Düzünü de mənə. Qurban olum sənə, düzünü de. Getmirsən məktəbə. Hə? Getmirsən, qızım. Getməmsən, hə? Amma qeydiyyatım var. Canım. Zor əməyəni yalan danışırsan. Qeydiyyatım var. Yaxşı, başa düşdüm, qeydiyyatım var. Qəbul edirəm. Demək sən məktəbə getməmsən. Zor əməyə yalan deyirsən. Oxuya bilirsən? Bən. Heç vaxt məktəbə getmədim deməli. Heç birinci sinifə də getməmsin. Bax, Aysun, bir yalanın ortaya çıxdı. Qeydiyyatım var. Bilirəm, qeydiyyatım var. Qeydiyyat başqa şeydir, amma məktəbə getmək başqa şeydir də, quzum. Nə olar, Zaur əməyə yalan danışmada, bə Zaur əmi sənə kömək eləmək istəyirəm. Mən istəyirəm sənə kömək eləyəm, bax. Yalan demədə. Düzünü de ki, mən də onları yaxşı tənbih eləyə bilim də. Mən bilim də ki, mənə deyəcək. Heç məhəbbəti kənd məktəbi də yoxdur. Aysun, sən Şəmkirdən gəlmisən. Şəmkirdən də gəlməmsən. Onu da yalan dediniz, Zavrəmi. Şəmkirdən gəlmişəm, amma məktəbə getməmişəm. Ay, sağ ol. Atanın adı dəqiq Surxaydı. Bən. Ananın adı dəqiq Əfqanədir də. Ata babanın adı dəqiq Mikayıldır da, hə? Dəqiq. Hə? Dəqiq. Dəqiq. Bax, sənin nə bacarığın var? Ümumiyyətlə, nəyi bacarırsan? Daha yaxşı, xoşun gələn şey nədir? Parıqmaq eləyik. Haa, saç ustası ola bilərsən. Doğrudan? Heç kimiz üstündə sınamısan onu? Sınamışam. Pis günə qoymuşsan saçını. Xoşun gəlir bərbərlikdən, saç ustası olmaqdan? Dırnaq ustası olmaq istəyirəm. Dırnaq ustası ola bilərsən. Doğrudan, xoşun gəlir. Özünkilərə baxdım, mən gördüm də, belə uzun. Biz yemək zadı yedəndə o sənə mani olmur. Hə? Mamanın yanında dolanda dırnaq qoyurdun? Yox, onu da qoymurdum. Niyə qoymurdun? Mama qoymurdu. Hə? Bəs sənin bu həyatda ən çox istədiyin adam kimdir? Ən çox kimi çox istəyirsən? Məsələn, doğmalarından da, yəni, nə bilim, ən çox istəyir. Kimi, kimi lap çox istəyirsən? Bu, kimdən ötürü darıxırsan? Biraz bacım. Bacınla. Adı nədir bacın? Şəbnəm. Şəbnəm haradadır? Evlidir o. Harada? Evlidir o. Haradadır, harada yaşayır? Bilmirəm onu. Neçə vaxtı görmürsən Şəbnəmi? Çoxdan olar. Təxminən nə qədər olur?
13 ildir çəkmirəm. Nə danışıram, nə eləyirəm. Telefonla belə əlaqəm yoxdur. Telefonu da yoxdur səndə. Bacı deyiləndə ağladı Zahir bəy. Şəbnəm. Bilmirsən harada yaşayır? Xeyr. Ya Bakıya mı qaçmışdı, yoxsa Şəmkirdə qaçmışdı? Suraxanıya. Suraxanıya. Onda Bakıdadır da. Onu bilmirəm, amma Suraxanıda qaçmışdı. İstəyərsən bu bacın gəlsin sənin yanına?